Bəs necə olur ki, tonlarla çəkiyə sahib təyyarələr saatda 300 km çatan sürətlərdə yerə indiyi zaman təkərləri demək olar ki, heç vaxt partlamır. Bunun ilk səbəbi təyyarələrin çoxlu təkərlərə sahib olması və ağırlığın da bu təkərlər arasında bölüşdürülməsidir. Məsələn, Boeing 777 təyyarəsində 14, Airbus A380-də 22 təkər, A225 təyyarəsində isə 32 təkər vardır. İkinci olarak da bu təkərlərə oksigen deyil, azot qazı vurulur. Çünki azot yüksək təzyiqə və istiliyə davam gətirə bilir. Üçüncü də ki, bu təkərlərdə termik relilər mövcuddur ki, temperatur 300 dərəcəyə çatdığı zaman bu reli təzyiqi çölə verərək azaldır. Təyyarə təkərlərində havanın təzyiqi 200 psi-ya qədər olur ki, bu da avtomobilə nisbətən təxminən 6 dəfə çoxdur. Hətta F-16 kimi döyüş təyyarələrində bu göstərici 320 psi-ya qədər qalxır. Amma bu təkərlər heç vaxt partlamaz deyə də bir şey yoxdur. Partlama səbəbi isə yanlış doldurulma və zədələnmiş hallarda baş verir.